Azərbaycanda mayın 1-dən etibarən maska tələbi ləğv edilir. Bununla bağlı Nazirlər Kabineti müvafiq qərar verib. Qərar əsasən 2022-ci il mayın 1-dən etibarən xüsusi karantin rejimində tənəffüs yollarını qoruyan fərdi vasitələrdən tibbi maska, parça maska və respirator istifadə tələbi ləğv edilir. Eyni zamanda Azərbaycan Respublikasının beynəlxalq hava limanı ərazisində və Azərbaycanda fəaliyyət göstərən təhsil müəssisələrində tibbi maskalardan istifadə artıq məcburi xarakter daşımır və yalnız tövsiyə edilir.